Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Həbs olunan meyxanacı Rəşad Dağlı'nın oğlu Yusuf Əmirov sosial şəbəkədə atası ilə bağlı növbəti dəfə paylaşım edir. Yenilik az xəbər verir ki, o atası və bacısı ilə bircə çəkdirdiyi fotosunu paylaşaraq "Gəl papa" sözləri ilə şərh edib. Onun bu paylaşımı izləyicilərin və meyxanacının fanatlarının kövrəlməsinə səbəb olub.